Noyabrın 26-sında Azərbaycan Elmlər Akademiyasının Fəlsəfə və Sosiologiya İnstitutunda UNESCO-nun təsis etdiyi Ümumdünya Fəlsəfə Gününə həsr olunmuş Dəyərlər və İdentikliyin Fəlsəfi Problemləri mövzusunda beynəlxalq elmi konferans keçirilib. Konferansa giriş sözü ilə açan Azərbaycan Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibəyli institut əməkdaşlarını Ümumdünya Fəlsəfə Günü münasibətilə təbrik edib. Bildirib ki, UNESCO tərəfindən təsis olunan bu əlamətdar gün bütün dünyada olduğu kimi Azərbaycanda da xüsusilə fəlsəfə üzrə ölkəmizdə əsas tədqiqatlar aparıldığı Fəlsəfə və Sosiologiya İnstitutunda geniş qeyd olunur. Tarixi ənənələri olan Azərbaycan Fəlsəfə Məktəbinin Sovet hakimiyyəti illərində dövrün ideologiyasının tələbi ilə yalnız materialist fəlsəfə düşüncəyə dair tədqiqatlar aparıldığını vurğulayan AMIA rəhbəri diqqətə çatdırıb ki, ölkəmiz müstəqilliyi qazandıqdan sonra fəlsəfə elmi də uğurla inkişaf yolu keçib. Digər fəlsəfi cərəyanlar ölkəmizdə sistemli şəkildə araşdırılaraq öyrənilib və zamanın çağırışları bizdən idealist fəlsəfəyə yaxın olan milli fəlsəfəmizi müəyyənləşdirməyi tələb edir. Prezident İlham Əliyevin 10 yanvar 2024-cü il tarixində yerli televiziya kanallarına müsahibəsi zamanı yeni tarixi mərhələdə Azərbaycanın gələcək milli ideyası ilə bağlı ziyalılarımız, alimlərimiz qarşısında vəzifələr qoyduğunu bildirən akademik İsa Həbibəyli bundan irəli gələrək AMIA-da humanitar və ictimai elmlər bölmələrini əhatə edən alimlərin iştirakı ilə 3 dəfə geniş müzakirələrin aparıldığını, Azərbaycanın gələcək milli ideyası ilə bağlı alimlərimizin daha güclü Azərbaycan, Türk birliyi, rəqəmsal inkişaf və strateji tərəfdaşlıq nəticəsində gəldiyini diqqətə çatdırıb. Sonra çıxış edən UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının nümayəndəsi Mustafa Şabanov Ümumdünya Fəlsəfə Gününün tarixi barədə məlumat verib. Bu əlamətdar günün təsis olunmasında başlıca məqsədin fəlsəfənin cəmiyyətlərdə oynadığı əhəmiyyətli rolu qeyd eləmək, insanlar arasında fəlsəfi düşüncə mədəniyyətini təşviq etmək olduğunu bildirib. O, Fəlsəfə və Sosiologiya İnstitutunun UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyası ilə milli və beynəlxalq layihələrdə sıx əməkdaşlıq etdiyini vurğulayıb. Həmçinin mədəni irsimizin və milli identikliyimizin qorunmasında elmin rolundan danışıb. Tədbirdə çıxışçılar sözü gedən mövzuda məruzələrini təqdim ediblər. Leyli Naimqızı, Fərəd Həşimov, Vaqif Vahabzadə, İLM TV.